Bu gelinin otağındaki gözyaşlarını unutmuram. O otağa hiç girmirmiş bu kadın dediğine göre. Mən Balakənə gedəndə dedi ki, kızım, mən heç vaxt bu otağa girmirəm. Bu otağın qapısı bağlıdır. Ora girəndə Nərmini xatırlayıram. Yaşı tökmür. Görün, yola, Nərmin necə gözəl gəlin olubdu ki, qaynana qızına qarşı bir damcı sevgisi yoxdur. Onun gedişini belə heç umrunda deyil. Amma gəlin üçün necə gözyaşı tökür, həqiqətən, yəni ana kimi, hətta anasının heç gözündə yaş belə yoxdur. Ha? Nərminin anası ağlamır. Nərminin anası gördünüz də burada, yəni. Amma görün, Tamara xanım necə ağlayır, ay Allah. Həqiqətən bu necə... Yani bir sevgidir. Gitme babam, gitme. Sizin bunun ağlamağına Nərmindən ötə ağlamağına inanırsınız mı? Mənə sual verirsiniz. Necə? İnanırsınız mı onun ağlamağına Nərmindən ötə? Hamısı yalanlardır. Hamısı yalandan gözyaşı olar mı yani? O aktyordu. Aktyordu? Sadəcə aktyordu, aktyorluq edir. Siz nə danışırsınız? Valla deyirəm sizə, yaxşı adam olsaydılar uşağın cəhizini verən vaxtı qızılları götürüb, otağına girib götürüb də girməmişəm deyir. Qızıllar, hə, deyəydi, gətirdikləri qızılları verəydi. Bəli, verəydi, deyəydi, bu da rəhmətliyin nə idi də, Düşənbayı. Aktyorluq edir. Əlbəttə yəni, aktyorluq. Deyirsiniz ki, bu qadın aktrisadır. Bəli, bəli, bəli. Bu hal-hazırda rol oynuyor. Bəli, hal-hazırda rol oynuyor. Hamısı niyə, da oynuyor. Niyə, nədir? Onun dərdi nədir ki, rol oynasın? Bütün sirrlər özlərindədir. Ha? Bütün sirrlər özlərindədir. Yalandan ağlıyor. Yox, bu qadın yalandan ürək ağrımasa, gözdən su gələr mi? Yalan deyir, hamısını aktyorluq edirlər. Necə? Hamısını aktyorluq edirlər, qəşəng rol oynayırlar. Qadın bunun... Yəni, inanası iş olsaydı, mənim uşağımı, mənim qızımı o vəziyyətə qoymazlar. Nə olsa, özünü öldürərdi, yenə də qoymazdı. Özünü öldürərdi, qoymazdı ki, ona bir çırtma dəysin. Yaxın, deyərdi ki, boşuyuruq, o uşaq ona dəyilməsin. Yaxşı qadın, yaxşı qaynana olsaydı, deyərdi, o uşağa dəyilməsin kimsə. Özünü ölümə atardı, deyərdi, mənim gəlinimə kimsə dəyməsin, boşuyuram. Amma kimsə de o çırtma da vurmasın. Burası sadəcə bu. Sənin uşağına heç kədəl dəyilməyibdi. Çırtma dəyilməyibdi. Kimə? Bir sənin uşağına. Sən olmayıbsan. Açın o diskanı. Açılır. Ekstradan cavab edin. Sonra, dil çökəcəksin sən bana. Dil çökdürəcəksin sən. Mən... Dizimden sana diş çöktürecek. Kime? Sana. Sen de dizimin altına gel. Bir şey getirin, bunu sileceğim. Rafiq kişi, niyə görə siz həmişə təhqirlə danışırsınız? Özü deyir də diz çökdürəsən, utanmır o sözü işlətməyə. Diz çökdürmək bu təhqir deyil. Danarın bütün axırına çıxacaq. Deyir ki, əgər sən sübut etməsən, qanun qarşısında diz çökəcəksin. Bu təhqir deyil. Mən də həmişə təhqir. Mən özünü diz çökdürəsən, utanmır. Bir saniyə. Utanmır, elədiyi suçdan, elədiyi günahdan sonra diz çökdürmək. Özünü sənə elə diz çökdürəsən. Qanun var, qayda var. Qanun var, məhkəmə var, iş ki, baxılır, gelin, o da araşdırır. Rafiq kişi, siz o qadının
Göz yaşına inanmır. İnanmırım, heç birinə də inanmırım. Yalandan. Hamısı aktyorluq. Yəni deyirsiniz ki, timsah gözyaşları. Yalan söhbətdir. Yəni mən də bir şey deyim ki, bəlkə də övladının, mən demirəm 100% onun Nərmin üçün, amma övladının taleyini ağlaya bilir. Uşağın bir dənə oğludur, evləndirib, nəvəsinin üzünə həsrət qalıb. Siz o qadının orada gözyaşlarını gördünüz, nəvəsinə sarılıb ağlamalı. Xoşqədəm xanım. Bunlar mənim uşağıma əvvəldən biri dedi, 14 yaşında qız qaçırılıb, belə oğlu, belə. Bunların mənim qızımın ölümü heç bunların umurunda da deyil. Onlar öz günlərini ağlayır. Bizim kim yana idin sən uşağına? İndi düz dedi ama öz günlərinə daha çox ağlayırlar. Çünki qızının taliyi. Yani, burada iki dənə tali öz övlad. Nə də mənim qızımın gününə ağlam. Rafiq müəllim, ay Rafiq müəllim. Sən deyirsən aktyoruq yoxdur. Aktyoruq yox, öz qızının bir də oğlunun taliyinə daha çox ağlayır. Onlar başlarına gələnlərə. Çünkü kızının kızı şüphe altında da. Ama o zaman da yani ortada bir suçlu varsa ikisi de yani yoldaşıyla beraber açıkça desinler ki bunu bunlar eyledi. Kim söyler? Onların özü söylemesi lazım. Efendim kim söyler? Ama burada ne var? Kim diyer ki benim kızım onlar da, kim diyer? Onlar da bu kişi gibi bu kişi nasıl evladının katilinin çıkmasını isteyirse onlar da evlatlarının yani türmeye gitmesini istemiyor. Ondan gelir de. Yani burada onların evet. Ağlayışı da aslında öz evlatlarına taleyine göre. Taleyine göre. Böyle bu kişi de evladı için ağlıyorsa ben o da evladı için ağlıyor. Ben de aktörlük değil. Ama burada ağlayır. Ne var? Burada evet. Ne var? Artık bak gerçekten diyorum Rızvan kişi. Evet. Yani sizin artık gerçekleri. O uşak bizim eve geldiğinde bizim uşak olupdu. Bizim uşak olmuştu. Ama bize sizin artık gerçekleri söylemeniz gerek. Gerçekleri anlatmanız gerek. O bak diski var, ekspertin cevabı var, devlet var, kanun var. Orada bilecek. Çıkacak zaten merak etmeyin. Kimse suçlu, koruyan kimse de çıkacak yani. Yani eğer siz dediğiniz olsaydı bu kişi hiç bu verişe gelmezdi. Yani yerinde de öz rayonlarında da hallederdiler de siz dediğiniz her şeyi diye açıklama özler eliyerdiler. Ama bu o verişe bakın, çıkmadı bu kişi. Burada bu olayın Rızvan kişi bakın açıkça açıklama olmuyor. Biz özür istiyorum. Değil. Rızvan kişi bunun bu olayın buraya kadar geleceğini aklın ucundan geçirmedi. Ama bu kişi zaten haklı demirəm. O eğer gerçekten ata olsaydı Nermin'in ilk anda arkasında durur, çeker alırdı bunların elinden. Yok, razı değilim. Yok, gerçek diyorum. Gerçekten diyorum. Rafiq kişiden nifrət o kadar büyüyüb ki, ekspertizyanın rəyi müsbət olsa belə bu kişi inanmayacak. Yani bu fakt, inanacaksınız Rafiq kişi. Heç mən də inanmayacağım. Siz niyə inanmırsınız? Mən inanmıram. Ekspertizanın rəyinə inanmırsınız. Mən həkiməm, belə pis çıxmasın, ictimai səhiyyə mütəxəssisiyəm, həkiməm. Məhkəmə ekspertizası tibb universitetini keçmişik və ilk olan rəyləri də oxumuşduq, burada neyrocərrə oxumuşduq. Orada hematoma bir yerdə deyil ki, deyəm ki, ayağı sürüşdü, dəydi. Orada həm ənsədə, həm alın payında hematoma var. Hər bir burada həkim olan insan, məsələn, doktorumuz buradadır. Mən dediyimi anlayır. Yəni, Respublikanın hər bir özünə ölməsən doktoru da bunu anlayar. Burada ola bilsin qəsdən eləməyiblər, amma burada zərbədən söhbət gedə bilər, böyük ehtimalla onu qoy ekspertiza təyin eləsin. Amma mənim versiyamdır ki, zərbə olub arxadan və önə doğru yıxılma. Siz versiyadan danışırsınız, amma versiya. Bu fakt deyil də. Bu fakt yəni belə çıxır, Ramal çox gözəl, maraqlı görə, bir məqama toxundu. Həm də ayaqlarındakı qançırlar, həm də ayaqlarındakı qançırlar. Ölümdən sonra o sistematik, olur, sistematik, doktor deyil. Sistematik döyülmə hekayəsi şübhəsi var. Mən şübhəmi deyirəm, mən müstəntiq deyiləm, amma həkim kimi sistematik, sistemli kütahaliyyətlə döyülür. Yox, mən bilirsiniz nəyə təəssüf etdik. Siz dediniz ki, Əli Məlim, siz dediniz ki, o ekspertizanın rəyi belə olsa, mən də inanmıyorum. Mən öz rəyimdə biz nəyə görə, söhbə nədən gəlir? Ekspertizanın rəyinin inanıb inanmamaq mənim haqqımdır. Mən mütəxəssis həkiməm, mən ekspert deyiləm, amma bir dəfə axı ekspertiza rəy çıxardıb keçinə yoxdur, düzdürmü? Onu özləri çıxardı və bu indiki ekspertiza çıxartmıyordu. İndi bu ekspertiza inşallah daha çox inanarıq. Amma o ekspertiza da olub, o da ekspertizadır. Deməli, onu öz aralarında eləyib. Ola bilər, ola bilər. İndi bu baş prokurorluğa müraciət eləyib və gəlib o qəbir açılıb və ekspertizaya gediribdir. Ekshumasiya olunubdur. Bəli, siz nə danışın? Buna necə inanmamaq olar? Ekshumasiya vaxtı da, yenə deyirəm, burada subyektiv məsələlər qatışmazsa, obyektiv olarsa inanacağım. Obyektivlik də mən sizə güvənirəm, Xoşqədəm xanım. Sizin üstündə durmanıza, hüquq mühafizə orqanlarının obyektivinə güvənib sonra fikrimi deyəcəm. Amma bu dəqiqə mənim fikrim nədir?
Mən belə düşünürəm ki, burada zorakı ölüm faktı olma ehtimalı çox yüksəkdir. Amma bu zorakılıq, xahiş edirəm, bu zorakılıq təsadüfü olma ehtimalı yüksəkdir. Yəni, məqsəd o insanı öldürmək olmayıb, döyülmə olubsa da. Və ikinci mənim inandığım bir şey var ki, bu erkəklərin, bu kişilərin bu məsələdən xəbəri axırda olub. Ən son babalar... Yəni, Rizvan kişinin xəbəri var. Evə gələndən sonra xəbər tuta bilər. Xəbər tutandan sonra da istənilən ailə başçısı, istənilən burada ailə başçısı, burada gizlətmək meyli yarana bilər subyektiv olaraq. Qanunlar çərçivəsində olsa da, daxili insani çərçivədə deyə bilər ki, mən ailəmi qoruyum, gəlib burada müxtəlif məsələ örtbasdır edə bilər. Mən ilk gündən buradaydım, ilk gündən demişəm ki, Rizvan kişi, sən nəyisə örtbasdır edirsən? Mənə elə gəlir ki, sən örtbasdır edirsən. Mən də deyirəm ki, bu ailədə, bax o qadın nəyisə örtbasdır edə bilər, amma Rizvan kişi aid deyil. Mən artıq Sehran bəy kimi durub kimisə müdafiə edirəm də, yəni. Düzdür, mən müdafiəçi deyiləm, onlar bura gəliblərsə, mən onların... Mən hakim deyiləm, siz vəkil deyilsiniz. Amma Rizvan kişini müdafiə edirəm. Oşqa deməlim, xayir deyiləm. İlcimin, Rafiq kişi. Yox, Rizvan kişi özü yapıb deyiləm. Amma bütün hər şeyləri bilir, özü gələndən sonra. Oşqa deməlim, hangi atadır ki, evdə belə bir olay ceyran edib də, ailənin reisidir da bu. Hangi atadır ki, hangi reislik ailənin reisidir ki, o qıza bir şey olduğunu bilməsin? O qız durduq yerdə necə hastaneye gidə bilər? O şəhə heç nə olmuyubdur. O şəhə bizim ödən təzik olmuyubdur. Sizin bu qızı öldürdüyünüzü açıqca deyim, artıq bütün Azərbaycan bilir. İcazə verin, bir sual verin. Bəs niyə demişsiniz ki, taxtdan yıxılıb dərmi? Yalandan artıq. Mən bir dəqiqə istəyirəm. Zülfiyyə xanım, Zülfiyyə xanım. Hatırlayırsınız. Üzr istəyirəm, bir dənə məqamı qeyd edelim. Mən bayaqdan fikir verirəm. Artıq meyit ekskumasiya olunursa, yəni qəbir açılıbsa, bilirsiniz də, bu ekskumasiyanı öz başına olunmur. Ən azından məhkəmə qərarından olur. Bu bir. Ekskumasiyanın məqsədi nədir? Şübhələri. O məqsəd istintaqa kömək eləmək üçündür. Necə? Necə ki, bu kişi deyir ki, əslində el olmayıb, belə olub. Siz deyirsiniz, yox, el olmayıb. O suallar ki verir ya. O sualların verilmə taktikası, qaydası istintaqa aiddir. Ay, nə bilim, burada bu rəy düzgün döyülü, kimsə şübhə eləyə bilər, əlim-əlim, mən sizi nəzərdə tutmuram. Mənim buna bir vətəndaş ihtiyarım var. O, özü bilər. Çünki ekspertizanın rəyi, üzr istəyən ifadəmə görə, Quran ayəsi deyil. Amma iş üçün mühüm əhəmiyyət kəsb eləyən sübutlar sırasına qalır. Bu bir. İkinci, bu günləri ekspertiza, meyit ekskumasiya olunubsa, təkrar deyək də, ekspertiziyə gedibsə, bilməm, əvvəlcə ekspertiziyə olunub. Əvvəlcə öz aralarını eləyiblər, onun aidiyyatı yoxdur. İndi qanun üçə gedir və qanun. Çünki bu, o ekspertizanın, bu indiki ekspertizanın rəyinin nəticəsinə uyğun olaraq, istintaqda artıq istintaq taktikası dəyişə bilər, qoyulan suallar dəyişə bilər və s. və iləxra. Şübhələr dəyişə bilər. Yekunda qanun nəyi deyirsə, qərar necə olacaqsa, məhkəmə necə olacaqsa, biz onun qarşısında baş əyəcəyik. Fikrim çatdı necə?